Və bir bağlantımız da var. Təhsil İnkişaf Fondunun Layihələrin İdarə Olunması Şöbəsinin baş mütəxəssisi Tələbə Plus layihəsinin koordinatoru Aysel Məhərrəmova bizimlə birbaşa bağlantıda. Biz Tələbə kartından danışacağıq. Bilirsiniz, tələbə kartı yaradılacaq və həmin kart vasitəsilə tələbələr müəyyən indirimlərdən faydalanacaq. Kartlar 15 oktyabr tarifindən etibarən tələbələrə veriləcək deyə bir xəbər gəldi. Əslində, dünyanın bir çox ölkələrində bilirsiniz, bu üsuldan istifadə edirlər. Bizdə necə işləyəcək, hansı sahələrdə keçərli olacaq bu kartlar? Bununla bağlı suallarımız olacaq Aysel xanıma. Sabahınız xeyir olsun, Aysel xanım. Sabahınız xeyir. Nəqliyyat güzəştləri ilə yanaşı kartın digər hansı faydalı imkanları olacaq? İstəyirik, ilk sualımız bu yöndə olsun. Bəli, mən də dinləyicilərimizi və izləyicilərimizi salamlayıram. Bildiyiniz kimi sözü gedən kart tələbələr üçün həm debit bank kartı, həm təqaüd kartı, həm də universitetə giriş-çıxış kartı funksiyalarını daşıyacaq. Layihənin ilkin mərhələsində Bakı, Sumqayıt, Gəncə, Naxçıvan və Lənkəranda 17 ali təhsil müəssisəsi əhatə edilməklə təxminən 170 min tələbə bu sistemə qoşulacaq. Qeyd edim ki, artıq 9 universitetlə memorandum imzalanıb, irəliyən mərhələlərdə isə digər region universitetləri, eləcə də texniki peşə məktəbləri və orta ixtisas kollecilərinin də bu layihədən yararlanması nəzərdə tutulur. Tələbə plus kartı vasitəsilə təhsil alınır bir sıra imtiyazlardan yararlana biləcəklər ki, bura supermarketlər, kitab, geyim, aksesuar və parfümeriya mağazaları, kafe, restoran, təhsil mərkəzləri, onlayn platformalar, əyləncə məkanları və s. yerlərdə xüsusi endirimlər, keşbeklər və promokodlar daxildir. Hazırda siyahımızda 250-dən çox şirkət yer alır. Biz paralel olaraq şirkətlərlə də görüşlər keçirir, bəziləri ilə artıq müqavilələr imzalamışıq. Bu yaxınlarda Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi və Dövlət Turizm Agentliyi ilə də görüşlərimiz oldu və bir sıra muzey və qoruqlarda da xüsusi indirimlərin tətbiq olunması gözlənilir. Aysel xanım, güzəştlər tətbiq olunarkən tələbələrin fikri və rəyi nəzərə alınıb, ümumiyyətlə oradan soruşulmu ki, onların istəkləri daha çox yerinə yetirilsin yəni? Bəli, mən burada xüsusilə qeyd etməliyəm ki, ümumiyyətlə bu layihə icra olunmazdan əvvəl biz seçilmiş universitetlərin tələbələri ilə sorğu keçirmişik. Geniş bir araşdırma həyata keçirilib. Bu araşdırma həm anket formasında, həm də ki, Zoom platforması vasitəsilə canlı müsahibə formasında keçirilib. Və burada tələbələrə müxtəlif suallar verilib ki, onlar hansı kateqoriyalar üzrə endirimlər görmək istəyərlər, hansı xidmətlərin bu kartda birləşməsini istəyərlər. Və bu araşdırmaların nəticəsidir ki, artıq biz layihəmizdə xüsusi imtiyazlar tətbiq edirik tələbələrimiz üçün. Aha, bəs ümumiyyətlə siz az öncə rəqəm səsləndirdiniz, amma ümumi bilinirmi neçə universitetdə tətbiq olunacaq bu kartlar? Bəli, qeyd etdiyim kimi, hazırda universitetlərin sayı 17-dir. Biz ilk öncə Elm və Təhsil Nazirliyinin tabeliyində olan ali təhsil məsələləri ilə bu layihəni tətbiq edirik və 9 ilə artıq memorandum imzalanıb. Tezliklə, bildiyiniz kimi, biz bu layihəni Kapital Bank və beynəlxalq şirkət olan Visa şirkəti ilə həyata keçiririk. Tezliklə, həm Kapital Bankın web səhifəsi, həm də ki, bir bank mobil tətbiqində xüsusi bir bölmə yaradılacaq, tələbə plus bölməsi və tələbə plus bölməsinə daxil olduqda tələbələr kartı necə aktivləşdirmək lazımdır, kartın xüsusi xüsusiyyətləri nələrdən ibarətdir və bu karta qoşulan şirkətlər hansılardır və onların təklif etdiyi xidmətlər hansılardır, oradan şirkətlərlə tanış olma ehtiyacı, yəni tanış ola biləcəklər. Gələcəkdə başqa yeniliklər də gözləyəkmi? Əlbəttə ki, yeniliklər gözlənilir. Layihənin bu, belə deyək, pilot hissəsidir. Yəni, oktyabrın 15-dən 170 min tələbədə bu kart olacaq. Bu kartın xüsusi bir yeniliyi ondan ibarətdir ki, bundan öncəki kartları Apple Pay və Google Pay kimi elektron cüzdanlara əlavə edə bilmirdik. Lakin bu kartlar elektron cüzdanlara da əlavə olmadı. Tələbələr artıq kartın özündən istifadə etməyərək, belə deyək, smart saat və yaxud telefon
telefon vasitəsilə çox rahat şəkildə öz ödəmələrini edə biləcəklər. Buradakı nağdsız ödənişləri artıq simollaşdırır. Təşəkkür edirik. Minnətdarıq ətraflı məlumatınıza görə. Tələbə kartı çoxdandır danışdığımız, istədiyimiz, arzuladığımız tələbələr üçün əl çatan belə bir kartın olması, onlara bir müəyyən güzəştləri nəzərə tutan kartların verilməsi məsələsi diqqətimizdə idi. Yəqin ki, elə aidiyyatı qurumlar da bu məsələni düşünüblər, daşınıblar və belə bir kartı artıq istifadəyə verirlər. Nə xoş tələbələrə. Əla.